Yaxşısı budur, siz bizi izləməyə davam eləyəsiniz, əziz dostlar. Çünki qarşıdakı dəqiqələrdə yenə də diqqətinizi çəkəcək, maraqlı faktlar öyrənəcəksiniz. Maşallah, torpağımızın altı da, üstü də xəzinədir. Elə yeri gəlmişkən biz bu dəqiqələrdə aqrar sahənin inkişafından və real mənzərəsindən danışacaq. Studiyamızın qonağı isə Kənd Təsərrüfatı Nazirliyinin mətbuat katibi Anar Hüseynovdur. Sabahınız xeyir, Anar bəy. Sabahınız xeyir. Xoş gəldin, Anar. Necəsiniz? Təşəkkür, siz necə? Səhər durmaq problem olmadı? Yox, əsla. Efirlərə tezdən heç vaxt dəvət almamısınız. İlk dəfə. Almışam, amma bu saatlarda yox. Biraz daha... Bugün o stereotipi biz bir balaca sındırdıq. Demək olar ki. Xoş gəlmişsiniz bir daha. Təşəkkür edirəm, çox sağ olun. Sizi studiyamızda. Və bir halda ki, aqrar sferadan danışırıq və kənd təsərrüfatı bugün ölkəmiz üçün son dərəcə maraqlı, aktual mövzudur. Çünki nəzərə alsaq ki, bizdə olan təxmini məlumatlara görə əhalimizin 1,5 milyonu bu sferada çalışır, bəlkə də daha çox. Və nəzərə alsaq ki, qeyri-neft sektorunun inkişafına diqqət var. Bu, deməkdir ki, kənd təsərrüfatı sahəsində də böyük diqqət var. Oradakı islahatlar bizim üçün çox önəmlidir. Ən azı bu bizim qidamızdır. Qidamızın keyfiyyətidir, təmizlikdir və s. Ona görə istənilən bir Azərbaycan vətəndaşı üçün bu mövzu maraqlıdır. Və ilk sualımı da belə qoymaq istəyirəm. Azərbaycan bugün özünü kənd təsərrüfatı, yəni yerli ərzaq məhsulları ilə tam təmin edə bilirmi, yoxsa yox hələ? Bəli, siz düz qeyd elədiniz ki, yəni bugün kənd təsərrüfatı ölkənin ümumiyyətlə sosial-iqtisadi problemlərinin həllində, həmçinin regionda yaşayan vətəndaşlarımızın məşğulluğunda müstəsna rol oynayır. Və siz qeyd etdiyiniz kimi ölkənin ərzaq təhlükəsini təmin edilməsidir, ümumiyyətlə vətəndaşlarımızın keyfiyyətli və əlçatan kənd təsərrüfatları məhsullarla təmin edilməsi, həmçinin valyuta axınının qarşısını alması bizim qarşımıza duran əsas məqsədlərindən bir neçəsidir. Bildiyiniz kimi, Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyevin 6 dekabr 2017-ci il tarixli fərmanına əsasən, yəni təsdiq edilmiş Azərbaycan Respublikasının kənd təsərrüfatı məhsullarının istehsalı və emalına dair strateji yol xəritəsində qarşımızda bir neçə hədəflər, böyük hədəflər qoyulub. Əlbəttə ki, biz Kənd Təsərrüfatı Nazirliyi olaraq məhz bu hədəflərə çatmaq üçün bilirsiniz ki, ümumi bu son zamanlar ölkədə həyata keçirilən bu kənd təsərrüfatı sahəsində, aqrar sahədə həyata keçirilən islahatların bir təhlili onu göstərir ki, mütləq elmi əsaslara söykənən, kəndli və fermerlərin mənafiyyənə xidmət edən bir strategiyanın formalaşmasına zərurət yaranır, vardır. Və biz də Kənd Təsərrüfatı Nazirliyi olaraq öz fəaliyyət prinsiplərimizi, yəni 3 əsas fəaliyyət prinsipi üzərində qurduq ki, məhz siz dediyiniz məsələdə biz kəndli fermerlərə dəstək olaraq, yəni kəndli və fermerlərə yaxınlıq prinsipi, daha sonra düzgün idarəçilik və innovasiyaların tədbiqi. Yəni kəndli və fermerlərə yaxın olaraq biz onların daha da kənd təsərrüfatı məhsullarının çox istehsalının təşviq edilməsi, onlara hər tərəfli dəstəyin göstərilməsi və bu da artıq belə deyim, bazarda kənd təsərrüfatı məhsullarının bir bolluğuna yaradacaqdır. Həmçinin düzgün idarəçilik dedikdə məhz bu sahədə səmərəliliyin və şəffaflığın təmin edilməsi istiqamətində artıq addımlar atılır və innovasiyaların tətbiqi. Yəni bilirsiniz ki, müasir dövrdə yəni yeni yanaşma, yeni texnologiyaların istifadəsi bu qaçılmazdır və biz də əlbəttə ki, çalışırıq ki, məhz bu aqrar sahədə mütləq qaydada yeni yanaşma, yeni texnologiyalardan istifadə etməklə, belə deyim, minimum xərclərlə və yaxud ki, minimum ərazilərdə daha çox məhsul, daha məhsuldarlıq çox artırmaq istiqamətində addımlar atıq. Nəzərə alsaq ki, canlıların, xüsusən də insanların kökü torpağa bağlıdır və elə insanların da ilkin əmək fəaliyyəti torpaqdan başlayıb. Bugün insanımızın yenidən o torpağa qaytarılması üçün görülən işlərdən də istəyərdik ki, danışaq. Əhalidə mülkiyyətçilik psixologiyasının formalaşdırılması, o sahibkarlığa olan meylin artırılması, xüsusən də aqrar təhsilin inkişafı üçün biz bugün hansı işləri görürük? Bilirsiniz, həqiqətən də artıq bir neçə ildir ki, həm bu kənd təsərrüfatı sahəsində həyata keçirilən islahatlar və ümumi insanların bu sahə axını çox böyükdür. Çünki kənd təsərrüfatı sahəsində böyük yardımlar göstərilir, yəni vergidən azaddır. Kəndli və fermerlərə dəstək kontekstində bir sıra həm beynəlxalq təşkilatların iştirakı ilə, həmçinin əlbəttə ki, dövlətin dəstəyinə bir çox layihələr həyata keçirilir. Aqrar sahəni bilirsiniz ki, yəni kənd təsərrüfatı sahəsini mütəxəssislərsiz təsəvvür etmək mümkün deyil və bilirsiniz ki, Gəncədə Azərbaycan Dövlət Aqrar Universiteti fəaliyyət göstərir ki, məhz kənd təsərrüfatı ixtisasların
formalaşmasında və mütəxəssislərin yetişdirilməsində birbaşa rol oynayır. Və bu ildə Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin birbaşa tapşırığı ilə kənd təsərrüfatı yönümlü ixtisasları seçən və 400 baldan yuxarı toplayan abituriyentlərə əlavə 100 manat, 500 baldan yuxarı toplayan abituriyentlərə əlavə 200 manat məbləğində təqaüd ayrılmışdır. Həm də gənclərə hədəfləmişdir. Bəli, əsas hədəflərə. Məhz bu sahəyə, belə deyim, gənclər arasında marağın artırılması və bu sahədə daha çox mütəxəssislərin yetişdirilməsi istiqamətində məhz, belə deyim, həvəsləndirici, bir stimullaşdırıcı, bir addım atıldı. Və onu da qeyd edeyim ki, bu il məhz Aqrar Universitetə ən çox tələbə abituriyent axının qeydə alınmışdır. Yəni, artıq 1300-dən çox tələbə məhz Aqrar Universitetinin qəbul olunmuşdur. Onlardan 100-ə yaxını məhz bu stipendiyalardan faydalanma imkanı əldə etdi. Əlbəttə ki, biz belə deyim, bu istiqamətdə hələ fəaliyyətimizi daha da stimullaşdırıcı addımlar atmağa çalışacağıq, davam etdirəcəyik və bununla da yanaşı bu il ardasa bir 15-ə yaxın tələbənin, məhz bakalavr və master fərqlənməklə bitirən tələbələri bizdə regionlardakı dövlət aqrar inkişaf mərkəzlərində təmin edilməsi istiqamətində də ilk addım atdıq və artıq həmin tələbələr işlə təmin olunmasında da biz onlara dəstək olduq və bu bir ənənə olaraq növbəti illərdə də davam etdiriləcək. O çox yaxşıdır ki, kadrları yetişdirirsiniz və əvvəla onlara təhsil verirsiniz, o bazanı onlara alırlar, sonra da onlara birbaşa adiyyəti olduqları məkanlarda istifadə edirsiniz. Bəli, işlə təmin olmadı. Amma bəs onların həm də əcnəbi təcrübələrdən yararlanma məsələsi, məsələn, onların hansısa xarici, belə deyək də, eyni, oxşar strukturlarda fəaliyyətini, təcrübə keçmələrini, oradan bura gələn, tutaq ki, ekspertlərin işindən faydalanaraq onları belə qarşılıqlı mübadilə şəklində istifadə. Əlbəttə, o da mütləq qaydada həyata keçirilməlidir. Yəni, biz, belə deyim, innovasiyaların tətbiqi, beynəlxalq təcrübənin öyrənilməsi, xarici ölkələrə səfərlər, yerlərdə ümumi kənd təsərrüfatı sahəsindən, aqrar sahəsindən bağlı yerində tanış olmaq, bu da əlbəttə ki, davamlı olaraq həyata keçir. Yəni, bizim həm kənd təsərrüfatı nazirli mütəxəssisləri, həmçinin tələbələr də mütəmadi olaraq ölkələrə, yəni xarici ölkələrə səfər edirlər. Həmin, belə deyim, ümumiyyətlə kənd təsərrüfatı sahəsində bir qabaqcıl ölkələr var ki, onların təcrübəsindən faydalanmaq mütləqdir. Və bu ölkələrə səfər edərək yerlərdə o təcrübə mübadiləsi həyata keçirilir. Onların öyrənilməsi və daha sonra gəlib Azərbaycanda praktiki olaraq bunun tətbiqi istiqamətində də davamlı işlər görülür. Və bilirsiniz ki, artıq bir neçə aydır ki, yəni sentyabr ayında bu tədris ili başladı. Artıq bizim, belə deyim, 3-cü və 4-cü kurs tələbələri həm Bakıda yay məktəbi keçirildi, xaricdən tələbələr dəvət olunur və bizim də Azərbaycan Dövlət Aqrar Universiteti tələbələrinin də davamlı olaraq xaricə göndərilməsi və orada müxtəlif proqramlarda iştirak və təcrübə mübadiləsi həyata keçirilir. Bir-birdən də söz deyim, anda sizin söz dediyiniz fikirlərin içərisində bu fikirdə səsləndi ki, daha innovativ üsullardan istifadə var, avtomatlaşdırılma və s. Məsələn, bildiyimizə görə Avropada da belə bir təcrübə var, ənənə var ki, yavaş-yavaş məhz aqrar istehsalat sahəsində əl əməyindən minimum istifadə məsələsi, məsəl üçün. Bu, yəqin ki, toxumçuluq, çəltik, tarla, zəmin. Yəni, bu proseslərdə ən çox avtomatlaşmış proses iş gedir. Məsələn, bizdə bu necədir? Siz həmən o, tutaq ki, texnikalar gətirirsiniz, cəlb edirsiniz və başlamışsınızmı artıq? Və bu insan faktorunu nə qədər aşağı indirir? Əlbəttə ki, onu da nəzərə almaq lazım. Yeni texnologiyaların cəlb edilməsi, insan əməyinin azalması, bu məsələlər də çox vacibdir və bunlar da mütləq qaydada əvvəlcədən təhlil etmək lazımdır. Bilirsiniz, 22 may 2018-ci tarixində Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin tapşırığı ilə Nazirliyin tabiliyində Aqrar Tədqiqatlar Mərkəzi yaradıldı. Yəni, bu Aqrar Tədqiqatlar Mərkəzinin yaradılmasının əsas məqsəd nədir? Məhz kənd təsərrüfatı sahəsində, yəni aqrar sahədə davamlı inkişafa nail olmaq üçün mütləq təhlillərin, araşdırmaların aparılması, monitorinqlərin həyata keçirilməsi, hesabatların hazırlanması, yəni bizim kəndli və fermerlərimizə tövsiyələrin verilməsi. Bilirsiniz ki, hal-hazırda Kənd Təsərrüfatı Nazirliyi elektron kənd təsərrüfatı informasiya sistemi üzərində də çalışır. Və bu informasiya sisteminin də əsas məqsədi nədir? Məhz böyük kənd təsərrüfatı sahəsində bir data bazanın yaradılması, bu texnologiyalardan, yəni innovativ texnologiyalardan necə istifadə etməklə bağlı məsləhət xarakterli xidmətlərin həyata keçirilməsi. Misal üçün, siz fermersiniz, sizin bir şəxsi kabinetiniz yaranacaq. Siz həm aqrar sahədə göstərilən xidmətlərdən, həm bu sahədəki yeniliklər, ümumi Azərbaycandakı əkin sahələrindən bağlı, heyvandarlıqla bağlı istənilən məlumatı əldə edə biləcəksiniz. Həm də digər bir istiqamətlərdən də yeni texnologiyaların cəlb edilməsi. Yəni,
bizim bilirik ki, agralizm, Açıq Səhmdar Cəmiyyəti fəaliyyət göstərir ki, yəni taxıl biçiniyi ilə bağlı, pambıq biçiniyi ilə bağlı və digər sahələrlə bağlı davamlı olaraq Azərbaycanda yeni texnikalar cəlb olunur ki, məhz fermerlərimiz bu texnikalardan istifadə etməklə bir növ öz işlərini asanlaşdırsınlar. Daha rahat və innovativ üsullarla ya əkilmə, becərilmə, yığım prosesini həyata keçirsinlər. Əlbəttə ki, bu davamlı olan bir prosesdir. Bunu mütəmadi olaraq biz də xaricdə belə deyim, yeni texnoloji avadanlıqlar artıq ərsəyə gəldikdə biz onları araşdırırıq, öyrənirik və onların tətbiqi ölkəmizdə nə qədər uyğun ola bilər, hansı formada biz bunu reallaşdıra bilərik. Onlar əlbəttə ki, araşdırılacaq və davamlı olaraq, belə deyim, yeni adətən innovasiya deyilərində hər kəsin alınan bir dronlar gəlir. Elə bilər ki, dron istifadə... Amma dronlardan da istifadə edəcəksiniz. Əlbəttə, onların da istifadə edilməsi, yəni bir növ insan əməyinin daha da azalması və daha çox bu texnologiyalardan istifadə etməklə. Çünki texnologiyalar daha qısa müddət ərzində daha böyük bir həcmi əhatə etməyə imkan verir. Yəni, əlbəttə ki, bu da öz növbəsində bir məhsullarının artırmasına da bir dəstək olacaq. Ana, bizə maraqlıdır. Bax, bu kənd təsərrüfatı məhsullarının neçə faizini biz import edirik xaricdən? Bilirsiniz, indi... Məsələn, bildiyimə görə süd məhsulları da var orada, ət məhsulları da, hələ böyük bir hissəsi biz import şəraitində. Var, var. Biz əlbəttə ki, bizim də əsas məqsədimiz ondan ibarətdir ki, yəni ölkədir. Ərzaq təhlükəsinin təmin edilməsində, məhsullarının artırılması istiqamətində bir addımlar ataq. Rəqabətə davamlı bir məkan. Əlbəttə, rəqabətə davamlı. Bilirsiniz, misal üçün, bizdə son zamanlar bəzi məhsulların bazarda bolluğu var və bu məhsulların satışında müəyyən çətinliklər üzləşirlər fermerlər. Yəni, misal üçün, ötən iki ildən müqayisədə kartof və sarımsaqla bağlı bir qıtlıq var idi və ona görə sarımsaq və kartofun qiyməti biraz yüksək idi. Daha sonra hər kəs düşündü ki, biz növbəti il üçün mütləq qaydada kartof, sarımsaq əkməliyik. Hamı kartof və sarımsaq becərdi. Bəli, kartof və sarımsaq əkməliyik və bu həqiqətən də bazarda bir kartof və sarımsaq bolluğu oldu. Materi şəkildə desə bir flashmob yaşandırdı sanki. Elə bir problemlər yaşandı, bir çox fermerlərin məhsulları əlində qaldı və o fermerlərə dəstək olmaq üçün Nazirliyin tabelində Dövlət Aqrar Ticarət Şirkəti yaradıldı ki, məhz fermerlərin məhsulların satışında onları dəstək olmaq, yeni bazarlara çıxış imkanları əldə etmək üçün onlara şərait yaratmaqdır. Və biz də əlbəttə ki, çalışırıq məhz bu fermerlərə ümumiyyətlə növbəti illər üçün bunlar hər hansı bir əkini və yaxud da ki, bir bitkini becərilməsində bunları bir tövsiyə, istiqamətlər verək ki. Yəni, əgər əvvəlcədən bir planlaşdırılmamış, düşünülməmiş, təhlil edilməmiş addımlar atılmırdısa, artıq biz bu ildən sonra çalışacağıq ki, onlara istiqamətlər verək. Növbəti il üçün hansı məhsulların daha çox olacağı, hansına daha çox ehtiyac olacağını istiqamətində onlara bir növ dəstək olaq. Bəs fermerlərə ümumiyyətlə hansı bir imtiyazlar, hamısı o dəstək dediyiniz dəstəklər nədən ibarət? Çox gözəl bir məqam. Şəhərə, məsələn, onların gəlişi, onların burada, məsələn, şəhər və kənd inteqrasiyası, bax bu sahədə necə? Ümumiyyətlə, kənd təsərrüfatında həqiqətən də bizim kəndi və fermerlərimizə çox böyük bir dəstək göstərilir, yardımlar göstərilir, subsidiyalar verilir. Misal üçün, buğda və çəltik əkininə görə, həmçinin, misal üçün, əkin zamanı istifadə olunan yanacaq və motor yağlarına görə bu il 84 milyon manata yaxın yardım göstərilib kəndli və fermerlərə. Hal-hazırda, misal üçün, pambıq yığımı davam edir və mövsüm başa çatdıqdan sonra pambığa görə də subsidiyaların verilməsi həyata keçiriləcəkdir. 1 kilogram xam pambığa görə 10 qəpik vəsait verilir. Bu ildə həmçinin bir cənab prezidentin tapşırıq tövsiyəsinə əsasən, pambıq istehsalçılarının stimullaşdırılması məqsədi ilə pambığın növünə görə tonuna alışında əlavə 50 manat artırıldı. Və bu il bizim hesablanmalarımıza görə pambıq istehsalı ilə məşğul olan şəxslər əlavə olaraq 12-13 milyon manat əlavə gəlir əldə edəcəklər. Onların vergi məsələsidir. Bilirsiniz, onlar vergidən, kənd təsərrüfatı vergidən azaltdılar. Bu da ən böyük avantajlarından biridir. Yaxşı, bütün bunların nəticə olaraq bizim insanımızın, yəni əhalimizin yerli məhsullarımıza ehtimadı, etibarı nə dərəcədədir? Bax, könül, bugün o bazarlıq səbətində neçə faiz yerli məhsullar yer alır? Yox, onu belə başa düşürük ki, hələ də biz o istiqamətdə siz işləyirsiniz ki. Bəli, işləyirik, amma mən deyərim ki, çox böyükdür. Nəyə görə? Əsas qida təhlükəsizliyidir. Çünki yerə gəlmişkən bizim aldığımız qidaların tərkibinin geri dəyişdirilmiş məhsulların gəlişi və s. Bunlar hansı nəzərdə olmalı? Artıq belə deyim, ərzaq təhlükəsizliyi
artıq Qida Təhlükəsizliyi Agentliyi fəaliyyət göstərir ki, məhz bu istiqamətdə də onlar fəaliyyət göstərirlər. Amma siz dediyiniz çox böyükdür. Bir məsələ də var ki, misal üçün, bu son zamanlar Qubada alma çox məhsullar oldu, çox bolluq var. Amma bizim insanların biraz meyvələri marağı sanki elə bir azdır. Yəni, meyvəni öz rasonumuzda çox az istifadə edirik. Daha çox ət yiyər millətik. Bəli, çox gözümüzün qarşısında mı deyək? Bəli, tövsiyə eləyərdik ki, misal üçün, bizim bir növ həm fermerlərimizə dəstək olmaq üçün, onları daha da stimullaşdırılması üçün ki, yəni onlar gələn ildə, məsələn, həqiqətən də yerində alma becərilsin. Əlbəttə, bu istiqamətdə də, belə deyim, bizim fermerlərə bir dəstək olmaqla, günəyə ən az bir iki dənə, üç dənə alma yeməklə də biz də, belə deyim, həm fermerlərimizə dəstək olmaq. Alın yeyin, yerli məhsullardan alın yeyin. Bizim ancaq, bizim ancaq müraciətimiz bu ola bilər. Təşəkkür edirik, ana gəldiniz bizimlə, olduz bu səhər. Və sizə işlərinizə uğurlar arzulayıb. Yeri gəlmişkən, bu yaxın günlərdə də sizin peşə bayramınız olacaq. Görüşəcəyim. Ya, anar daha gəlməz bura. Amma yerli, mal alsın, xeyir vətənə qalsın. Çox təşəkkür, qonağımız. Anar Hüseynovuydu, Kənd Təsərrüfatı Nazirinin mətbuat kəndi. Təşəkkür edin. Çox sağ olun, biz isə verilişimizi devam edirik. Thank you.